Azərbaycan rayonlarında mayın 11-12-sində əsasən gündüz saatlarında bəzi dağlıq və dağətəy rayonlarda fasilələrlə yağıntı olacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli olacağı, şimşək çaxacağı, dol düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Şərq küləyi bəzi yerlərdə arabir 15-19 metr saniyə güclənəcək.